Salam, hoş gördük, hörmətli riyaziyyat müəllimləri. Bugün biz sizinlə MİQƏB sertifikasiya hazırlaşan müəllimlər üçün bir video dərs hazırlayırıq. Bu video dərsdə biz bir neçə ay bundan öncə çap olunmuş MİQƏB sertifikasiya hazırlaşan müəllimlər üçün model testlər kitabının tənliklər və tənliklər sisteminin qurulmasına ait məsələ həlli bölməsindən bir neçə məsələnin həllini sizə təqdim etmək istəyirik. Xatırladaq ki, bu kitab deməli, Türk, Rus, İngiliz və Azərbaycan ədəbiyyatlarından seçilmiş məsələlərlə zəngindir və çox orijinal məsələlər var. Bu məsələlərin həlli həm məntiqi təfəkkürün inkişafı üçün çox yaxşıdır, eyni zamanda ümumiyyətlə riyazi dünya görüşünün artırılması üçün çox əhəmiyyətli vəsaitdir. Bu vəsaitə aid olan, daxil olan məsələləri həll etməklə biz inanırıq ki, siz MİQ və sertifikasiya tipli müsabiqələrdə uğur əldə edə bilərsiniz. Beləliklə, biz bu məsələlərin həllinə başlayırıq, amma təklif edirik ki, bu məsələlərin həllini izləməmiş, yəni siz özünüz həmin məsələləri həll etməyə bir cəhd edin. Əgər alınmazsa, siz bizim videolara baxaraq həmin məsələlərin həllini yəni, öyrənə bilərsiniz və onların həlli ilə tanış ola bilərsiniz. Bir çox hallarda biz bu məsələlərə aid olan sistemləri quracaq, amma sistemlərin həllini sizin öhdənizə buraxırıq. Bizim MİQ və sertifikasiya dərslərimiz davam edir. Əgər bu kitabı əldə etmək və bizim seminarlarımıza qoşulmaq istəsəniz, 070-240-13-50 nömrəli mobil telefon vasitəsilə, WhatsApp nömrəsi ilə bizimlə əlaqə saxlayıb, dərslərimizə də qoşula bilərsiniz. Beləliklə, bugün biz sizinlə tənliklər və tənliklər sistemi qurmaqla cəbri, yəni mətnli məsələlərin həllinə başlayırıq. İlk öncə, deməli, hərəkətə aid bir məsələyə baxmaq istəyirəm. Şənər müəllim bizə həmin məsələlərin indi təqdimatını edəcək və mən həmin məsələlərlə bağlı ya tənlik ya da tənliklər sistemi qurmaqla necə həll olunduğunu sizə göstərəcəm. A və B məntəqələrindən Şənər müəllim, birinci məsələ belə idi. A və B nöqtələrində olan. Nöqtələrində olan iki cisim qarşı-qarşıya da hərəkət edir. Fərz edək ki, birinci cisim buradan, ikinci cisim isə buradan hərəkətə başlayır. T saniyə sonra. T saatdan sonra. T saat sonra görüşdür. Bəli, T saat sonra fərz edək ki, bunlar hər hansı bir D nöqtəsində burada görüşürlər. T saatdan sonra, yəni elə hesab edirik, T saat hərəkət etdikdən sonra, A, T saatdan sonra A-da olan cisim, yəni birinci cisim D-yə çatır və B-də olan cisim də T saatdan sonra D-yə çatır və beləliklə T saat ərzində bunlar burada görüşürlər. T saat ərzində bunlar AB məsafəsi qədər yol gedirlər, elə deyil mi? Eyni istiqamət hərəkət etdikdəsə? Bunlar qarşı-qarşıya hərəkət etdikdə belə olur. Əgər bunlar eyni istiqamətdə hərəkət etmiş olsaydılar, yəni A nöqtəsində olan cisim, baxın, birinci cisim bu istiqamətdə və baxın, B nöqtəsində olan cisim, ikinci cisim, yəni yenə eyni istiqamətdə, ikinci cisimdə, birinci cisimlə eyni istiqamətdə hərəkət etmiş olsaydı, onda onlar belə deyək də, AB yolunun üzərindəki hər hansı bir S nöqtəsində görüşərdilər, elə deyil mi? Əli, əli, əli. 3 T saat sonra. 3 T saat sonra, yəni A 3 T ərzində, 3 T saat ərzində S-yə çatardı, 3 T saat, yəni bayaqkından 3 dəfə artıq zaman tələb olunur ki, A-dan çıxan cisim S-yə gəlib çatsın və eləcə də B-dən çıxan cisim də bura gəlib çatsın 3 T saada. Bax belə, əgər eyni istiqamətdə hərəkətə başlamış olsaydılar, bir daha təkrar edirəm, 3 T saatdan sonra onlar burada görüşərdilər, yox. Çatar. Birinci cisim ikinciyə burada çatardı, bəli. Bir, ikiyə burada çatardı, bax belə. Sual nədən ibarətdir? A-dan çıxan cisimin sürəti B1, B-dən çıxan cisimin sürəti. A-dan çıxan cisimin sürəti verilib ki, B1-ə bərabərdir, B1-ə bərabərdir. Hər iki halda, yəni üz-üzə hərəkətdə də, eyni istiqamətdə hərəkətdə də B1-ə bərabərdir A-dan çıxan cisimin sürəti. B-dən çıxan cisimin sürəti isə B2-ə bərabərdir. Bayaqki halda da, yəni bir daha təkrar edirəm, onlar qarşı-qarşıya hərəkət edərkən də bunun sürəti B1, ikincinin sürəti B2 olub, bax, bunu da bilərsiniz, olarsa nəyə tapmaq lazım? B1 bölə B2. B1 bölə B2. Baxın, mənimlər. Bunlar ki, T saatdan sonra buradan görüşüblər, onda biz nə yaza bilərik? Baxın,
V1 vurulsun T saatten sonra görüşürler. T saat ərzində sürəti V1 olan cisim A'dan D'ye gəlib. Deməli AD məsafəsi V1 vurulsun T hasilinə bərabərdir. BD məsafəsi V2 vurulsun T hasilinə bərabərdir. Aydındır bu. Söhbət fiziki bərabər sürət hərəkətindən gedir. Onda bu məsafə verir bizə AB'ni. Elədir mi? Bu iki cəm. Bu cəm bizə AB'ni verir. Digər tərəfdən 3T zaman ərzində, 3T saat ərzində birinci cisim AC məsafəsini qəyd edib. Deməli AC 3T bıraq V1-ə bərabərdir. AC bərabərdir 3T vurulsun V1-ə. Bəs BC məsafəsi nəyə bərabərdir? Gəlin baxaq. İkinci cisim V2 sürəti ilə 3T saat ərzində B-dən C-yə gəlibsə, onda BC məsafəsi də bərabərdir 3T vurulsun V2 olar. Yaza bilərik. Doğrudur mu? İndi baxsanız AB plus BC AC-ni verməlidir. Deməli AB-nin üzərinə BC-ni gələndə AC-ni verir. Buradan da alırıq ki V1T plus V2T bu oldu AB plus BC yəni nə? 3T vurulsun V2 bərabər olur. AC-yə yəni 3T vurulsun V1. Vəssalam. Gördüyünüz kimi T dəyişəni hər yerdə var. Beləliklə biz bərabərliyin hər tərəfini T-yə bölə bilərik. O zaman alırıq ki, V1 üstə gələk 4V2 bərabərdir 3V1. Buradan da alırıq ki, 4V2 bərabərdir 2V1 və buradan V1 bərabərdir 2V2. Orada nəyə soruşmuşlar? V1 bərabərdir 2V2. Bu demək ki, birinci avtomobilin sürəti ikincidən 2 dəfə çoxmuş. Aydındır mı? 2 dəfə çox olduğu üçün ona gedib çata bilər. Biz indi bəzi məsələlərin həllində, bu mətnli məsələlərdir, bunların həlli gətənliklər sistemi qurmağı tələb edir. Biz bu tənliklər sistemini və ya tənliyi qurub həll etməyəcək. Onların əsas məsələ belə məsələlərdə tənliklər sistemini qurmaq bacarığıdır. Əlbəttə bu tənliklər sisteminin çoxu rasional tənliklər sistemidir, onları həll etmək asandır. Cənab müəllim, burada bir məsələ var idi. O kub şəklində olan sabunla. Bu bir kub şəklində olan bir sabun verilib. Bəli, kub şəklində olan bir sabun. Bu sabunla 7 köynək yuduqdan sonra. Aha, 7 köynəyi yuduqdan sonra sabunun özləri 2 dəfə. 2 dəfə azalır. 2 dəfə azalır deyə lap əvvəlki vəziyyətdə onun tilini 2x qəbul edək. 2x. Onda bunun həcmi nəyə bərabər olacaq? Həcmi bərabər olacaq 8 kub metrə. Deməli 7 köynək yuduqdan sonra bunun ölçüləri 2 dəfə azalır. Belə olur. Ölçüsü 2-ə bərabər olur deməli. Doğrudurmu? Bəli. 8 köynək yuyulan 7 köynək yoxsa 8? 7. Yəni 7 köynək yuyulandan sonra ölçü 2 dəfə azalır və 2-ə bərabər olur. X x x. Yəni x kubu olur. V1 8x kubudur. İkincinin həcmi bərabər olur x kubuna. Sual nədən ibarətdir? Bir gün sabunun qalan hissəsində neçə köynək yuyulmaq olar? Aha, belə çıxır ki, x kubu qaldısa, 7, qalan sabunun həcmi x kubu olubsa, onda işlənən sabunun həcmi nə qədər 7, olur? 8x kubu minus x kubu. Deməli, 7 köynəyin yuyulmasına 7x kubu qədər sabun işlənir. Belədir mi həcmdə? 7x kubu neçə köynəyə istifadə olunub? 7 köynəyə. Buradan da nəticə çıxır ki, 1 köynəyə x kubu qədər sabun işlənir. Bizim də qalan həcmimiz x kubuna bərabərdir. Deməli, qalan sabun bir köynəyə bəs edər. Düz bir köynəyə bəs edər, daha doğrusu. Buyurun, növbət məsələyə keçək. Tənliklər sistemin qurulmasına həll olunması lazımdır. Tənliklər sistemin qurulmasına çox maraqlı məsələlər var. Bir daha təkrar edirəm, bu müxtəlif türk mənbələrindən, rus mənbələrindən, Azərbaycan və yaxud da xarici ölkələrin ədəbiyyatlarından seçilmiş məsələlərdir. Bu məsələlərdən 2 nöqtə uzunluğu 1,2 metr olan çevrə boyunca sabit sürətlə hərəkət edir. Aha, deməli bir çevrə verilib bizə. Bu çevrə boyunca bu çevrə uzunluğu nə qədərdir bu çevrənin? 1,2. Çevrənin uzunluğu L yazıram bərabərdir 1,2 metr. 2 nöqtə bu çevrənin üzərində hərəkət edir, eləmi? Eyni bir nöqtədənmi? Əgər bu nöqtələr çevrənin eyni bir nöqtəsindən eyni anda müxtəlif istiqamətlərdə hərəkət etsə. Aha, deməli əgər bu cisimlər, yəni birinci cisim və ikinci cisim eyni bir nöqtədən başlayaraq müxtəlif istiqamətlərdə hərəkət etsələr, baxın müxtəlif istiqamətlərdə hərəkət etsələr, bax belə.
eyni nöqtədən başlayıb müxtəlif istiqamətlərdə hərəkət etsələr, bəli, hər 15 saniyədən bir görüşərlər. 15 saniyədən bir görüşmək o deməkdir ki, 15 saniyə ərzində bunların getdiyi yol birlikdə çevrənin uzunluğunu verir. Gəlin biz birincinin sürətini işarə eləyək x metr saniyə, orada saniyə elədir. Bəli. İkincinin sürətini işarə eləyək y metr bölünsün saniyə və neçə saniyədən sonra görüşürük? 15 saniyədən bir. Aha. 1,2 metrdir. 15 saniyə ərzində aydın məsələdir ki, birinci cismin getdiyi yol 15x olacaq, ikincinin getdiyi yol 15y olacaq. Onların getdiyi, fərz edək ki, onlar burada bir B nöqtəsində görüşürlər. Bunun getdiyi yol AB qövsünün uzunluğu bərabər olacaq 15x-ə və bu bir istiqamətdə AB qövsünün uzunluğu bərabər olacaq 15y-ə və bu bütün çevrənin uzunluğunu verdiyi üçün biz 1,2 yaza bilərik. Beləliklə sistemin birinci tənliyi hazırdır. Bəs ki, əgər eyni istiqamətdə hərəkət etsələr. Aha, eyni istiqamətdə hərəkət etsələr, baxın, buyurun necə olur? Eyni istiqamətdə hərəkət etsələr. Buyurun, eyni istiqamətdə hərəkət etsələr. Bunda nöqtələrdən biri digərinə hər 60 saniyədə bir çatır. Aha. Fərz edək ki, birincinin sürəti daha böyükdür, hansı ki bu x metr saniyəyə işarə etdik. İkincinin sürəti biraz azdır. Bunu da y metr bölə saniyə yazıram. Onda bunlardan biri, yəni birincisi də biz fərz edək ki, sürəti böyük olanın sürətini x-nə işarə etmişik. Neçədən çatar? Aydındır ki, birin sürəti böyük olduğuna görə hərəkətə başlayan kimi bir artıq öndə gedəcək, iki onun arxasında gələcək. Ona görə də birinci cisim fırlanaraq çevrə üzərində nə vaxtsa ikinciyə bir daha çatacaq. Şərtə görə nə qədər vaxtdan sonra çatır? 60 saniyə. Aha. Bu deməkdir ki, 60 saniyə ərzində birinci cisim 60 vurur x qədər yol gedəcək. İkinci cisim 60 vurulsun y qədər yol gedəcək. Elədirmi? Bu bilirsiniz, bunun gedib ilk dəfə çatması nə deməkdir? Buna fərz edək ki, birinci cisim tam dövrə eləyib A nöqtəsinə gəldikdə, İkinci cisim fərz edək ki, hələ burada hansısa bir B nöqtəsindədir. Bax, bu ikinci cisim buradadır fərz edək. Birinci artıq tam dövrə eləyib gəlib aya, çünki onun sürəti böyükdür. Sonra birinci cisim ikinci dövrəyə başlayaraq hərəkətini davam etdirdikcə, bu B nöqtəsindən ikinci cisim çevrə üzrə irəliyəcək. Hansısa bir fərz edək ki, burada D nöqtəsində bir gəlib ikiyə çatacaq. Birin ikiyə çatmağı görür, nə anlam verir? Bu demək olur ki, əgər fərz eləsək ki, o burada D nöqtəsində çatacaq. Bu demək olur ki, birinci cisim bir tam dövrə edəcək və bir də ikincinin getdiyi qədər yol gedəcək ki, o gəlib ikinciyə çatacaq. Onda birincinin getdiyi yoldan ikincinin getdiyi yolun fərqini tapsaq, o bir çevrənin bir tam dövrədə getdiyi yola bərabər olur. Yəni çevrənin uzunluğuna bərabər olur. Bu bərabər olur, yəni nəyə? 1,2-yə. Vəssalam. Bax, bu sistemin ikinci tənliyini vurmaqda bir çətinlik ola bilər. Ola bilər ki, bəzi müəllimlərin bu məsələdə çətinliyi olsun. Bax, bunu bir daha düşünsəniz, görəcəksiniz ki, həqiqətən də 60 saniyədən sonra ona çatırlar, dediniz, eləmi? Bəli, bəli. 60 saniyə ərzində bunun getdiyi yol, bu ikincinin getdiyi yoldan çevrənin uzunluğu qədər çox ola bilər. Əlbəttə, bu D nöqtəsi burada olmaya da bilərdi. Bu D nöqtəsi A-dan sonra da olsa, bizim dediyimiz yenə də doğrudur. Onların getdiyi yolların fərqi çevrənin uzunluğuna bərabər olur. Bu sistemi asanlıqla həll edib, x-y-i tapırlar. Burada nəyə soruşmuşdu bizdən çevrənin? Sürəti böyük olan nöqtə saniyədə neçə metr yol gedir? Yəni x-i biz nəzərdə tutduq, sürəti böyük olan x-i vəssalam. Bax, bu çevrə üzrə eyni istiqamətdə hərəkətlərdə ən vacib olan tənliklərdən biri bundan ibarətdir. Bəli. Çilingər bəlli bir vaxt ərzində müəyyən olmuş sayda detal hazırlanmalı idi. Başqa bir məsələ, bu üçüncü məsələ oldu bizdə. Aha, çilingər bəlli bir zaman ərzində müəyyən olmuş sayda detal hazırlanmalı. Aha, fərz edək ki, çilingər y gün ərzində müəyyən bir detal hazırlamalı idi. Y gün ərzində, buyurun. Əgər o hər gün normadan ona da çox detal hazırlanmalı. Aha, onda gəlin belə eləyək. Bunun günlük norması olsun belə. Nəzərdə tutulub ki, bu günlük norma x detal hazırlamaq olsun, elədir mi? Hə. X detal. Fərz edək ki, gündə x detal olmaqla y gün ərzində nə qədər aydın ki, onda detal hazırlamalı idi? Əgər biz
nəzərdə tuturuqsa ki, çiliger Y gün çalışacaq. Gündəlik normada X-dir. Bəli, bəli, tamamilə doğrudur. Onda onun hazırlamalı olduğu detalın cəmi miqdarı nə qədərdir deməli? Nəzərdə tutulur ki, o X vurulsun, Y qədər cəmi bu qədər detal hazırlasın. O hər gün normadan 10 ədəd çox detal hazırlasa. Aha, deməli normadan gündə 10 ədəd artıq detal hazırlasa, bu demək ki, gündə X plus 10 detal hazırlasa. İşin müəyyən edilmiş vaxtdan 4.5 gün tez. Aydındır ki, onda işi tez yerinə yetirəcək. Yəni, bu qədər detal ki, var hazırlanmalıydı, onu tez hazırlayacaq. Nəzərdə tutulmuş deyilik günə, o daha tez hazırlayacaq. Yəni, 4.5 gün tez. Bu demək ki, o Y-4.5 gün işləməklə bu XY sayda detalı hazırlayacaq. Deməli, bu hasil nəyə bərabər olacaq? XY-ə bərabər olacaq. Bu hər gün 5 detal hazırlasa. Əgər hər gün 5 detal az hazırlasa. Yəni, X yox, X-5 detal hazırlasa, onda aydın ki, gec yerinə yetirəcək. İşi müəyyən edilmiş vaxtdan 3 gün. Müəyyən edilmiş vaxt Y günü idi. 3 gün gec yerinə yetirmək demək ki, 3 gün artıq işləyəcək və yenə də həmin detalı hazırlayacaq. Normalı yerinə yetirməsin. Və salam, XY-i vuracaqsınız, islah olmasa, xətti tənliklər sistemi alınacaq. Doğrudur. Bu da çox maraqlıdır əlbəttə. Bax, xətti tənliklər sisteminə gələcək gördüyünüz kimi o XY-lər. O, ümumiyyətlə, qeyri xətti tənliklər sistemidir əslində, amma XY-lər silah olunan kimi xətti tənliklər sistemidir. 2 briqada müəyyən işi birlikdə 6 günə yerinə yetirir. Aha, 2 briqada, tutaq ki, bu birinci, bu ikinci briqada olsun, müəyyən işi 6 günə yerinə yetirirlər birlikdə, elədir mi? Birinci briqada bu işin 40%-ni. İkinci briqada isə bu işin 13.1%-ni ayrılıqda icra etsəydim, birinci briqadaya ikincidən 2 gün çox vaxt lazım gələr. Aydındır. Deməli, 2 briqada birlikdə bir işi neçə günə yerinə yetirirlər İskəndər bəy? Birlikdə 6 günə yerinə yetirirlər. Gəlin biz fərz edək ki, birinci briqada təklikdə bu işi X günə yerinə yetirir. İkinci briqada bu işi təklikdə Y günə yerinə yetirir. Elədir mi? Onda birinci briqada bir günə işin hansı hissəsini yerinə yetirər? Bir günə işin hansı hissəsini yerinə yetirər? İskəndər müəllim, X-də bir hissəsini. İkinci briqada bir günə işin Y-də bir hissəsini yerinə yetirər. Amma ikisi isə birlikdə 6 günə yerinə yetirir. Deməli, ikisi birlikdə bir günə işin 6-da bir hissəsini yerinə yetirir. Onda biz bunları toplayıb, bərabər də 6-da bir. Bu sistemin birinci tənliyini almış oluruq. Doğrudur mu? İndi siz zəhmət olunsa ikincini bilir. Birinci briqada bu işin 40%-ni. Əgər birinci briqada bu işin 40%-ni yerinə yetirsə, işin tamını yerinə yetirməyə neçə gün lazımdır? 100%-ni yerinə yetirməyə X gün lazımsa, 40%-ni, yəni %40 hissəsini yerinə yetirməyə, onlar bilirsiniz də, mütənasib kəmiyyətlər olur. Bax, bu qədər gün lazım olacaq. Bax, buna bu qədər gün lazım olacaq. 0.4 bıraq X gün, elədir mi? 40%-ni, birinci briqada işin 40%-ni yerinə yetirsə, elədir mi? Sonra? İkinci briqada bu işin 13.1%-ni ayrılıqda icra etsə. Aha, bu 40%-ni icra etsə, bu isə 13-dan, bu 40%-ni icra etsə ona bu qədər vaxt lazım olacaq. İkinci briqada, baxın, bu birinci briqada işin 40%-ni yerinə yetirsə, ayrılıqda, ona bu qədər vaxt lazım olacaq. İkinci briqada hansı faizini dediniz? 13.1%-ni yerinə yetirsə, gəlin görək, ona nə qədər vaxt lazım olacaq? 13.1 Y qədər vaxt lazım olacaq, doğrudur mu? Bəli. Bu qədər, çünki ona 100%-ni yerinə yetirməyə Y gün vaxt lazımdır. 13.1%-ni yerinə yetirməyə %13.1 Y gün lazım olacaq. Bu qədər günə. Deməli, bu birinci briqada işin 40%-ni, ikinci isə 13.1%-ni təhlükə edilirsə, onlara birlikdə nə qədər vaxt lazım olardı? Deyir ki, birinci briqadaya ikincidən 2 gün çox vaxt lazım gələrdi. Buna çox vaxt lazım gələrdi. Yəni, bunu çıxanda 2 gün çox vaxt lazım. Və sonu yazırıq %42 minus %13.1 Y, buna daha çox vaxt lazım gələrdi. Buna təhlükə işin 40%-ni yerinə yetirmək, bundan 2 gün daha çox vaxt tələb olunardı da yerinə yetirmək. Ona görə də bu fərq bərabərdir ki, bu da xətti tənliklər sistemi deyil əlbəndə. Qeyri xətti tənliklər sistemidir, amma mürəkkəb deyil, rasional sistemdir, ancaq nə etmək olar.
Növbəti məsələyə baxaq. Çilingər təyin edilmiş vaxt ərzində. Adətən bu məsələlərin hamısı rasional təhlillər sisteminə gətirilir və bunlar da həll edilmək o qədər çətin olmur. Amma burada problem sistemi qurmaqda olur bəzən. Ona görə biz burada sessiz ki, çilingər təyin edilmiş vaxt ərzində. Təyin edilmiş vaxt ərzində. 272 detal hazırlamalı idi. Baxın, biz fərz edək ki, yenə təyin edilmiş gün, Y gün olsun. Təyin edilmiş gün. Y gün ərzində nə qədər detal hazırlamalı idi? 272. 272. Detal hazırlamalı idi. İşe başladıktan 10 gün sonra. Aha. O her gün normadan 4 gün. Aha, her gün normadan söhbət gedirsək ki, anında biz belə eləyək də. İskəndər müəllim, günlük normanı işarə edən X mən, yəni o gündə X detal hazırlasın, elə deyil mi? Bəli. Deməli, Y günə nəzərdə tutulubdur, amma belə eləyək ki, günlük norma, belə yazıram, günlük norma bərabərdir x detal. Olur mu? Hı. Amma y gün ərzində də bu qədər detal hazırlanmalıdır. Onda biz alırız ki, x vurulsun y bərabər olmalıdır. Bu sistemin birinci təmini. Bəli. Ancaq bu aydındır. Aha. İşə başladıqdan 10 gün sonra. 10 gün sonra. Diqqət edin. Bu işə başladıqdan 10 gün sonra. Deməli 10 gün bu normanla işləyib. Bəli. İşe başladıktan 10 gün sonra o her gün normadan 4 detal artık hazırlayır. Aha, sonra o başladı normanı pozmağa. Demek 10 gün normanla işleyipti, düzdür. Evet. 10 gün günde ne kadar detal hazırlayıp demeli? Günde x detal. 10 gün günde x detal hazırlayıp, elədir mi? Evet. Onda onun 10 gün ərzində hazırladığı detalların sayı neye beraber olur? 12'ye beraber olur, düzdür. Evet. 10 gün işledikten sonra ne baş verdiğinde onu okuyun. 10 gün demeli sonra her gün normadan 4 detal artık hazırlayarak. Aha, günde 4 detal artık. Onda 10 günden sonra o başladı belə eləməyə. Günde x plus 4 detal hazırlayır. Bəs neçə günü qalmışdı onun? Y gün ərzində hazırlandı. Bir gün qalmış, 280 detal düzəltdi. Əla. Deməli, əslində bu y gün işləməsi nəzərdə tutulmuşdu. Bəli. Amma bu 10 gün sonra gündə normalı artıq yerinə yetirdi və nəzərdə tutulmuş müddətə 1 gün qalmış. Deməli, onun neçə günü qalmışdı əslində? Y-10 günü qalmışdı. Doğrudur mu? Çünki o 10 gün gündə x detal hazırlanmışdı. Amma 10 gündən sonra o gündə bu qədər detal hazırlamağa başladı. Yəni, Y-10 günün hər birində mi x plus detal hazırladı? Yox, nəzərdə tutulmuş müddətə 1 gün qalmış. Yəni, minus 1 yazıram bura, nəzərdə tutulan müddətə Y-10 gün qalmışdı. O bir gündə tez olmaq şərti ilə gündə bu qədər detal hazırladı və beləliklə cəmi neçə detal? 280. Əvvəlcə 10 gün ərzində bu qədər detal hazırlamışdı. Sonra 180. Müddətin tamam olmağına bir gün qalmış boy demək ki, bu Y-10 yox, Y-11 gün işləyib və gündə də bu qədər detal hazırlayıb. Onda bunun o Y-11 gün ərzində hazırladığı detal belə olur. Y-11 vurulsun X plus 4. Üzülmə mən üstə gələm. Və 10 gün ərzində bu qədər detal yerdə qalan günə. 280. Bəli, 280. Və son. 10-cu sual. Geri xətti təmlilər sistemidir, amma həll eləmək olar. Şimdilik ki, onu müəllimlərimizə qarına bıraxarıq. Müəllimlərimiz sistemi eləyək. Amma bu təmlilər sistemini özünüz qurmağa cəhd edin. Çünki bu təmlilər sistemini qurmaq daha vacib. Əsas məsələ elə olur. Bəli, daha vacib bacarıqdır, nəyə ki, onu həll etmək. Doğrudur. Bəli, onun sonu. İki briqada birlikdə bir işi 5 günə yerinə yetirir. Aha, iki briqada, yenə yazaq, birinci briqada, ikinci briqada, birlikdə bir günü, bir işi 5 günə yerinə yetirir. Əgər birinci briqada məhsuldarlığını 2 dəfə artırsa. Gəlin belə eləyək, Şənər Hanım. Fərz eləyək ki, bu x günə yerinə yetirə bilər, bu isə y günə yerinə yetirə bilər. Dərhal elə bizim bir sistemi bir tənliyə alınırlar. Onda nə alırıq? Həmşər kimi x-də 1, plus y-də 1, bərabərdir 5-də 1 yaza bilərik. Hı. Doğrudur mu? Aha. Əgər birinci briqada məhsuldarlığını 2 dəfə artırsa. Nə demək ki, yoldaşlar, 2 dəfə artırmaq o deməkdir ki, artıq x günə yox, x bölü 2 günə yerinə yetirəcəkdir, elə deyil mi? Əlbəttə. Bu 2, məhsuldarlığı 2 dəfə, məsələn, tutaq ki, bu 20 günə bu işi görürsə, məhsuldarlığını 2 dəfə artıranda bunu 10 günə görmüş olacaq, elədir mi? Evet. Aha. Bu 2 dəfə artırsa, aha.
ikinci brigada ise iki defa azaltsa. Yani böyle eləyək. Birinci brigada yani x bölü 2 günə. Bax, belə olsaydı vəziyyət. Bu işi x bölü 2 günə görsəydi. İkinci brigada baxın. İkinci brigada. Bu işi iki defa azaltmaq o demək ki, tutaq ki 7 gün idi, 14 günə. Yani iki defa azaltsa, 2 günə görmüş olsa. Belə olsa, onda onlar həmin işi birlikdə 4 günə yerinə yetirir. Aa, onda bunlar həmin işi birlikdə 4 günə yerinə yetirirlər. Onda aydındır, bu 1 günə işin hansı hissəsini görək? 1 bölə x bölə 2 hissəsini, bu 1 bölə 2 y hissəsini bərabərdir. 1 bölə 4. Aynen. 1 bölə x-ə a, 1 bölə y-ə b deyib bunu xətti tənliləşdirməyə də gətirib rahat həll etmək olar. Allah, bu ümumiyyətlə məsələlərə aid sistemləri mütləq özünüz qurmağa cəhd edin. Bu çox önəmlidir, çox vacibdir. Bu ümumiyyətlə düşüncənin dərinliyi üçün, inkişafı üçün, məntiqi təfəkkür inkişafı üçün çox vacibdir. 12-ci sual. 12-ci sual buyurun. 2 nöqtə çevrə üzrə eyni istiqamətdə hərəkət edir. 2 nöqtə, yenə çevrə üzrə bir hərəkətlə qarşılaşdıq. 2 nöqtə çevrə üzrə eyni istiqamətdə mi? Hərəkət edir. Aha, eyni nöqtədən başlayaraq yəqin ki. Çünki bu mütləq eyni nöqtədən olması lazım. 2 nöqtə çevrə üzrə eyni istiqamətdə hərəkət edir. 1-ci nöqtə çevrə boyunca tam dövrü 2-cidən 2 saniyə tez etdiyi üçün. Aha, bu 1-ci cisim, bu da 2-ci cisim. Bu tez dövrədir. Bəli. 2 saniyə. Fərz edək ki, bu x saniyəyə dövrədir, bir dövrü. Onda bu 2-ci nə qədər? Neçə saniyə tezdədiniz? 2 saniyə tez. Aha, 2 saniyə tez. Deməli, ikinci cisim ondan geri qalır deyə, bunu yazaq, bu gec dövrədir də deməli, x plus 2 saniyə, elədirmi? Eyni nöqtədən, eyni istiqamətdə. Baxın, birinci cisim x saniyə, ikinci cisim x plus 2 saniyəyə dövrədir. Belə, doğru mu? Əla. Hər 12 saniyədən bir onu keçir. 12 saniyədən bir onu keçir. İkinci nöqtə çevrə boyunca bir tam dövrə neçə saniyədir? Aha, belə. Gəlin biz bu çevrənin uzunluğunu bir dəqiqə. Çevrənin uzunluğu tutaq ki, S ilə işarə edirəm mən. S metr. Olsun mu belə? Bu x saniyəyə də bir dövr edir, elədirmi? Burada daha nə məlumat vardır? Neçə saniyədən bir onu ötür? 2 saniyədən bir. Bələ? 2 saniyədən bir. 2 yoxsa 12 saniyədən? Yox, 2 saniyədən bir ötür. 12 saniyədən, hə. 12 saniyədən bərabər. Aha. 12 saniyədən bərabər. Baxaq, onda bunun sürəti nəyə bərabər olacaq? Gəlin yazaq. Birinci cismin sürəti. Baxmam, birinci sürəti. Bax, o bir dövrü 2 saniyə eləyir. Onda bunun sürəti olur S bölə X. Bəs ikincinin sürəti nə qədər olacaq? İkincinin sürətinə baxaq. İkincinin sürəti. Olacaq S bölünsün X plus 2. Doğrudur mu? Baxın, bunların sürəti metr bölə saniyə ilə ölçürük də biz burada sürətləri. Metr bölə saniyə ölçüb aid olsun. 12 saniyədən bir ötür. Bu deməkdir ki, bayaq dediyimiz kimi də, bayaq da var idi belə məsələ. 12 saniyə ərzində birinci cismin getdiyi yol, ikincinin getdiyi yoldan çevrənin uzunluğu qədər çox olur. 12 saniyə ərzində birinci cisim nə qədər yol gedəcək? 12 vurulsun x, s bölə x. Zaman vurulsun sürət. Bəs ikinci nə qədər yol gedəcək? 12 vurulsun s bölünsün x plus 2. Bu da ikincinin getdiyi yoldur. Onda bu deməkdir ki, 12 saniyədən bir ötməsi o deməkdir ki, bu məsafələrin fərqi çevrənin uzunluğuna bərabər olur. Beləliklə belə bir tənliyə alırıq. 12 bölünsün, vurulsun s minus, s bölə x, minus 12 vurulsun S bölünsün x plus 2 bərabərdir çevrənin uzunluğuna S. Bunu bildirizdən gəl. Çünki 12 saniyə ərzində fərz edək ki, bu bir tam dövr etdi və ikinci dövrəni edərək gəlib ikinci cismə çatdı. Bu deməkdir ki, birincinin getdiyi yolla ikincinin getdiyi yolun fərqi çevrənin uzunluğu qədərdir. Biz bu arada bayaq danışmışdıq. S-lər ixtisar olunur. Onu belə sırf keçikəndər məlum. 12 vurulsun 1 bölə x minus 1 bölə x plus 2 bərabər olur 1-ə. Nəyi tapmaq tələb olunur burada? Hə? Bəli. Burada nəyi tapmaq tələb olunur? Burada. X plus 2 minus x alırıq buradan da bərabərdir. İkinci nöqtə çevrə boyunca bir tam dövrə neçə saniyə sərf edir? Birinci cisim. İkinci.
İkinci ha, bunu tap. Demek ki tapsak masalıdır. Onda buradan alır ki x kvadrat plus demeli 12'ni 2'ye vururuk 24. Onda ne alırız? X kvadrat plus 2. Beraber 4. Beraberdir. 24 mi oldu? X 4 olacak. Bir dakika 24. 4'ün kvadratı 16. 4'ü 2'ye vuran da 8. Bəli, x beraberdir 4. Yəqin ki, öbürsü de mənfi olur. X beraberdir 4. Birinci cisim 4 saniye, ikinci cisim 6 saniye 4. Olmuş olan. Gözəl. Burada aslında S'in, yəni çevrənin uzunluğu ne kadar olmağı heç bir əhəmiyyət kəsb eləmir gördüyünüz kimi. S ixtisar olundu. Bu oradan gördünüz ki, çevrənin uzunluğunun burada rolu yox idi. Əsas məsələ onların sürətləri arasında olan fərq və neçə saniyədən bir onu ötməsidir. Bəli. Növbəti məsələ var mı? Bəli. İki taxıl döyən maşın buğdanı birlikdə 4 günə döyür. Aha, iki taxıl döyən maşın əslində bayaq ki elə bir qadı məsələlərini oxuyur. İki taxıl döyən maşın birlikdə neçə günə? 4 günə. Bəli, buğdanın yarısını birinci maşın döydükdən sonra. Daim onda biz belə eləyək də. Birinci yarısını birinci maşın, yarısını birinci maşın döyür. Aha. Qalan yarısını ikinci maşın döyürsə. Qalan yarısını ikinci maşın, aha. Bütün iş 9 günə qurar. Aha, bütün iş 9 günə. Onda İskəndər müəllim, fərz edək ki, birinci maşın təhlükdə bu buğdanı X günə döyərdi, elədirmi? Bəli. İkinci də fərz edək ki, Y günə döyərdi, doğrudurmu? Onda biz belə yaza bilərik də, X-də 1, plus Y-də 1, alınlar bunu, hər birimiz bunu bilirik, bərabərdə 4-də 1. Niyə? Çünki onlar birlikdə 4 günə döyə bilirdilər. Aha. Əgər birinci yarısını, əgər buğdanın yarısını birinci maşın tək başına döysəydi, bəs bu buğdanın tamını X günə döyürsə, yarısını neçə günə döyərdi? Yarısını X bölə 2 günə döyərdi. Da. Yəni, əgər buğdanın hamısını X Bəli. Günə döyürsə, onda yarısını X bölə 2 günə döyərdi. Doğrudur mu? Bəli. Birinci maşın buğdanın yarısını, bax, birinci maşın, işin yarısını da, deyək də, belə deyək, işin yarısını neçə günə görərdi? İşin yarısını X bölə 2 günə. Yəni, 2-də 1 X yazsaq daha gözəl olar. 2-də 1 X günə görərdi. Digər yarısını ikinci maşın. İkinci maşın. İşin digər yarısını. 2-də 1 Y. İşin yenə də yazıram yarısını. O da görə bilərdi 2-də 1 Y günə. O zaman nə olardı əgər belə olsaydı? Deyir ki, deyir ki, görürsün, bütün iş 9 günə qurtarır. Bütün iş 9 günə qurtarır. Yəni, 2-də 1 X-inə 2-də 1 Y-i toplasaq, 9-u verərdi. Bu o deməkdir. İşin yarısını təhlükdə birinci maşın bu qədər günə görər, o biri yarısını ikinci maşın təhlükdə. Onda biz bura ikinci sistemin ikinci tənliyi belə olardı. Deməli, sistemin ikinci tənliyi. 2-də 1 X. 2-də 1 X tamamilə plus 2-də 1 Y. Doğru mu? Bərabər deyir. 2-də 1 X plus 2-də 1 Y bərabərdir. 9 gün. Assalam. Qeyri-xətti tənliklər sistemini də əvəz etmək üsuluna da təhlil etmək olar. Evet, sual. Evet, suala baxaq. 19. İki nəsas eyni zamanda işlədikdə. Mətnli məsələlər ümumiyyətlə bilgə işə aid olur. Çox vaxt burada bilgə işə aid məsələlərdir, hərəkət məsələlərdir. Ya çevrə üzrə hərəkət məsələləri olur, ya sayda, suda hərəkət məsələləri olur, ya quruda və s. İki nasos eyni zamanda işlədikdə hovuz 5 saata dolur. İki nasos eyni zamanda işlədikdə hovuz 5 saata dolur. 5 saata dolur. Aha. Birinci nasosla vurulan suyun miqdarı 2 dəfə çox. Bəli. İkinci nasosla vurulan suyun miqdarı 2 dəfə az olsaydı. Aha, onda gəlin belə eləyək də. Birinci nasos fərz eləyək ki, ayrılıqda hələ o şərti saxlayaq. X saata, ikinci nasos Y saata doldurur fərz eləyək ki, hovuzu. Onda biz belə bir təmliyə alırıq, əlbəttə ki, x-də 1 plus y-də 1 bərabərdir 5-də 1. Çünki x-i birlikdə 5 saatda doldur. Əsas məsələ indi 12-ci hissəsindədir. Əgər birinci nasosla vurulan su... Deyir ki, birinci nasosla vurulan suyun miqdarı 2 dəfə çox. Bu 2 dəfə çox olmaq nə deməkdir? Əgər birinci nasosla vurulan suyun miqdarı 2 dəfə çox olsa, onda bu daha tez doldurardı. Onda belə olardı da, həmin vəziyyəti gəlin burada təsvir eləyək. Onda sizin dediyiniz kimi olsaydı, yəni yeni situasiyada necə olacaqdı vəziyyət? Bu yeni situasiyada. Yəni yeni situasiyada birinci nasosla vurulan suyun miqdarı 2 dəfə çox olsaydı, bu demək ki, bu x bölə 2 sahada daha az zaman sərf olunardı. Sahada doldurardı. X bölə 2 sahada doldurardı. Başqa sözlə 2 dəbili 2 sahada doldurardı. İkinci nasosla vurulan suyun miqdarı 2 dəfə az olsaydı. 2 dəfə az olsa, buna 2 dəfə
daha iki çok vakit lazım olacak, öyle değil mi? Evet. İki ilgilik sahada doldurardı, onda bu. Nasoslar birlikte havuzu 4 sahada doldurardı. Aa, birlikte yeni stasyada 4 sahada doldurardılar. Onda biz yine de nece yazabiliriz? Bir bölünsün, onda bu bir sahada bir bölünsün 2'de 1 x bu kadar doldurardı, öyle değil mi? Bu bir sahada 1 bölü 2 ilgilik kadar doldurardı ve beraber 4'te 1 ve sahada. Taneler sistemi hazırdır. 1 bölü 2'se A, 1 bölü Y'e B diye onu kat sistemine getirmeye var. Ve nispetçi müeyyen yolu eyni süratle kat etmiştir. Aha, müeyyen yolu eyni süratle. Ve nispetçi müeyyen yolu eyni süratle kat etmiştir. Eğer o saatte 6 kilometre çok yol geçseydi. Yani 2 süratini artırsaydı da. Evet. Kendi belə eləyər. İskender ne yapayım? Ve nispetçi müeyyen yolu biz bilmirik ne kadardır. Peki bu neyle ilgili kilometre diye sistem vurmak istəyirsə? Evet. Müəyyən yolu eyni sürətlə dediniz getmişdir, elə mi? Bəli. Gəlin belə eləyək, fərz eləyək ki, o x kilometr saat sürətlə gedib, y kilometr yolu, belədir mi? Onda buna nə qədər zaman lazım olardı? Onda buna lazım olardı, yəqin ki, y bölə x, amma baxar. Həmin yolda 4 saat az var, deməli, əgər o saatda 6 kilometr şey yoxdur, bunu dedimsə. Ya, oxuyun, onun zəhmət olmasa, əgər o saatda 6 kilometr çox yol getsəydi, getsəydi, həmin yolda 4 saat az vaxt. Aha, onda bir dakika, bir dakika. Yani o bu kadar ikisine geçseydi, onun zamanı böyle olardı da. Zaman beraber olardı, y bölünsün x'e, elə mi? Onda gelmemi yukarıda yazdım. Eğer o ikisine geçseydi, x kilometre saat süratle geçseydi. Yox, eğer o saatte süratini 6 kilometre artırmış olsaydı, yani bu süratle geçseydi, bu süratle geçseydi, o zaman ne olardı? 4 saat az vaxtı. Aha, onda aynı zamanı ne kadar olacaktı? Bakın, şimdi burada zamana bakaq. Olacak y bölünsün x plus 6. Bu 4 saat az olacak. Ondan onu çıkacak. Onda bundan bunu çıkanda 4 olur. Onda sistemin birinci tane olur belə. Y bölü x bölünsün, y bölünsün x plus 6 beraberdir 4. Doğrudur mu? Evet. Aha. Saatte 6 kilometre az yol geçseydi. Az yol geçseydi. Eğer belə olsaydı vəziyyətini, bunu yazırıq. X çıxaltı ilə geçseydi. Belə olsaydı. Aydın ki, bu zaman daha çox zaman sərf etməliydi, değil mi yola? 6 kilometre, həmin yolu 6 saat çox vaxt sərf edir. Aha, o zaman bunun zamanı nəyə bərabər olacaq? İskender müəllim, buna uyğun zaman. Gəlin görək nəyə bərabər olacaq müəllimlər. O zaman yol Y kilometredir. Zaman, sürət X minus 6'dır. O zaman bunun yola sərf, bu halda onun yola sərf elədiyi zaman olacaq y bölü x-ni saat. Və bu deyir ki 6 saat çox vaxt. 6 saat çox vaxt sərf eləyəcəkdir. Yəni bu dəfə y bölünsün x çıxaq 6. Bunun sərf elədiyi zaman normalda nəzərdə tutulurdu y bölü x 6 saat çox olardı. Bəli. Görürsüz? Bu da çox maraqlıdır. Məsələ də maraqlı məsələdir. Bu sistemi də əlbəttə ki həll etmək olar. Burada mən düşünürəm ki, biz belə hesab elədik ki, əsas çətinlik bax bununla bağlı ola bilərdi. Bax bu nə ilə bağlı ola bilərdi? Bax bu. Əgər o x ilə getsəydi y kilometr yolu ona bu qədər zaman lazım idi. Amma o nə elədi? Bir, sürətini 6 kilometr saat artırsa 4 saat az zamana ehtiyac olacaqdı. 6 kilometr saat azalsa 6 saat çox vaxt lazım olacaq. Bəs zaman sistemi beləliklə həll eləmək olar. Doğrudurmu? Sistemi də həll edərək, bizə nə soruşmuşlar orada axırda, nə tapmaq? Gedilən yolun uzunluğundur. Gedilən yol, y2 o sistemdən tapdıq, bu olur gedilən yolun uzunluğu, burada maraqlıdır. 26. 26 nömrəli məsələyə baxaq həmin kitabdan, həmçiklər sistemi qurmasına məsələ həll edir. Er bərabərdir, bir bölünsün 2 pi metr olan çevrə boyunca sabit sürətlər. Aha, iki cisim yazırıq A nöqtəsindən başlayaraq, radiusu nə qədər? 1 bölünsün 2 pi. 1 bölünsün 2 pi radiusudur. 2 pi metr. Çevrə boyunca sabit sürətlərlə eyni bir nöqtədən başlayaraq. Bəli. Eyni zamanda hərəkətə başlayır. Eyni istiqamətdə mi? O sayıla bilirmi? Onlar müxtəlif istiqamətlərdə hərəkət etdikdə. Bəli, müxtəlif istiqamətlərdə. Hər 10 saniyədən biri görüşürlər. Aha, onda biz belə eləyək. Birincinin sürətini x ilə işarə eləyək. İkincinin sürətini y ilə işarə eləyək. Olur mu? Neçə saniyədən bir görüşürlər? 10 saniyədən bir. Onda biz belə eləyək. Birinci təmrimiz. 10 vurulsun x plus 10 vurulsun y bərabərdir. Çevrənin uzunluğu nə qədər olacaq? S bərabərdir. 2 pi vurulsun r. R də 1 bölə 2 pi-dir deyə S bərabər olur 1-ə. Doğrudurmu? S bərabərdir 1. Deməli 10 saniyə ərzində 1 metr yol getmiş olarlar. 10 saniyədən bir çevrənin uzunluğu qədər.
müxtəlif istiqamətlərdə hərəkət etsələr, bunun sürəti x metr bölə saniyə idi, bunun sürəti y metr bölə saniyə idi. Aydın. Çox gözəl. Deməli, sonradır ki, gəlib burada B nöqtəsində görüşürlər. Gəlirlər, burada yetişirlər və getirdikləri yol birlikdə belə. Eyni istiqamətdə hərəkət etdikdə isə birinci cisim ikinciyə 30 saniyədən sonra çatır. Aha, eyni istiqamətdə hərəkət etmək o deməkdir ki, bu sürəti böyük olan cisim artıq hərəkət başlayan kimi önə çıxır və o sonra gəlir ikinci cismə hansısa bir nöqtədə yetişir. Deməli, biz belə edirik. Birincinin sürəti böyük olsun. Fərz edək ki, x daha böyükdür, birinci cismin sürəti. İkinci cisim ondan geri qalır. Yazıram ikinci cisim. İkinci cisim qoşa nöqtə bu y metr bölə saniyədir. Və neçə saniyədən sonra ona çatır? 30 saniyədən. Bu demək ki, 30 saniyə ərzində birincinin getdiyi yol ikincinin getdiyi yoldan çevrənin uzunluğu qədər böyük olur. Yəni 32 - 30 y yenə də bərabər olur. Burada nə tapmaq tələb olunur? İskəndər müəllim, birinci cismin sürətini tapın, aydındır. Yəni ikisi bu xətti təmlilər sistemidir, bu daha da rahatdır. Məncə burada. Burada yenə də deyirəm, əsas məsələ biz bir neçə dəfə də artıq bu çevrə üzrə eyni istiqamətdə hərəkətlə rastlaşırıq. Bunu mütləq bu bölmədə sonuncu sualı yazaq. Sonuncu suala keçək bu bölmədə. Ümumiyyətlə çox maraqlı bir məsələlər var kitabın içərisində. Buyurun. İki qabda temperaturları müxtəlif olan su var. Temperaturları müxtəlif olan su neçə dərəcə verilib normal? Birinci qabda 240 qram, ikinci qabdan 260 qram su götürüb qarışdırdıqda 240 qram, ikinci qabdan 260 qram su götürüb qarışdırdıqda. Bu qədər yoxdur da, buradan bu qədər götürürük. Buradan nə qədər? 260 qram. Aha. Su götürüb qarışdırdıqda. Qarışımın temperaturu, qarışımın temperaturu olur 52 dərəcə Selsi. Nə qədər olur bu qarışığın miqdarı, diqqət edin? 500 qram, elədir mi? Və temperatur nə qədər olur? 52 dərəcə Selsi. 52 dərəcə Selsi olur. Birincidən 180 qram. Bəs bunların hər birinin temperaturu verilmir. Onları istəyirlərmi? Bir də oxuyun hala. Birincidən 180 qram, ikincidən isə 120 qram su götürüb qarışdırdıqda alınan qarışığın temperaturu 46 dərəcə Selsi olar. Aha. İkinci qabdakı suyun temperaturu təbii. Fərz edək ki, birinci qabdakı suyun temperaturu x dərəcə Selsidir. İkinci qabdakı suyun temperaturu y dərəcə Selsidir. Olsun mu belə? Bəli, olsun. Aha. Bu tamamilə eynidir. Deməli, birinci qabda çox su var, amma biz birinci qabdan 240 qram x dərəcəli suyu götürüb, ikinci qabdan 260 qram götürərək y dərəcə temperaturda olan suyu bir-birinə qarışdırırıq. Birinci qabdan götürürük 240 qram x dərəcə Selsi temperaturda olan suyu, ikinci qabdan götürürük 260 qram y dərəcə Selsi temperaturda olan suyu və bunları qarışdırırıq. Nə alınır qarışdıranda? Əlbəttə 500 qram su alınır, 500 qram alınır. Temperatur 52 dərəcə Selsi olur. Bu eynən məhlullar vardır, bilirsiniz də, 240 qram x faizli məhlulla 260 qram y faizli məhlulu qarışdıranda 500 qram 52 faizli məhlulun alınması ilə tamamilə eyni yolla həll olunur. Onda biz yazırıq, 240 vurulsun x, yüzdə x də yaza bilərsiniz. 240 vurulsun yüzdə x, plus 260 vurulsun yüzdə y. Əlbəttə, bunu fizikasıyla izah eləmək daha çox fizika məsələsidir. 152, bax belə bir tənliyə alırıq. Belə məsələlər ümumiyyətlə məhlul məsələlərinə tam analoji olaraq həll oluna bilər. Hesab edin ki, 240 qram x faizli məhlulla 260 qram y faizli duz məhlulunu qarışdırıb 500 qram 52 faizli duz məhlulu almışsınız. Belə bir tənlik yazacaqsınız. Fizikada bildik. Bəli. Sonra bəs bunlar nə qədər qarışdırılmışdır? İskəndər müəllim, bu tərəfdə nə qədər? Birincidə nə qədər götürmüşdür? Birincidə 180, ikincidən 220. 180 qram, ikincidən? 120. 120 qram götürüb qarışdırırıq. Baxın, bunlar nə qədər olacaq bunları qarışdıranda? 300 qram qarışıq alınacaq. 300 qram. Bəs temperatur nə qədər olur bu 300 qramda? Deməli, 46. 46 dərəcə Selsi olur. Amma biz bilirik ki, bu 180 qramlıq su x dərəcə Selsi temperatura malikdir və 120 y dərəcə Selsi temperaturdadır.
nəticədə görür nə baş verir. Biz bunları qarışdırarkən, bunları biz qarışdırdıqda olur 180 vurulsun. 180, baxın, ikinci bir tənliyə alacaq indi biz burada. Belə bir tənliyə alınır. 180 vurulsun %x. Yaza bilərik belə. 180 vurulsun %x. Plus 120 vurulsun %y. Bərabərdir. 300 vurulsun %46. %46. Bax, belə yazmaq olar. Və əlbəttə ki, bu yüzlər gördüyünüz kimi ixtisar olunur, sonra ona bölə bilərsiniz. Burada yüzlər ixtisar olunur, yenə də ona bölə bilərsiniz. Və iki dəyişənli xətti tənliklər sistemi, iki xətti tənliklər sistemi alırıq. Onda rahat həllini məsələləri tapmaq olar. Hörmətli müəllimlər, biz vaxt aşırı vaxt tapdıqca, fürsət olduqca bu kitabdan müxtəlif məsələləri, belə müxtəlif bölmələrdən məsələləri YouTube kanalı vasitəsilə sizin diqqətinizə çatdıracaq. Həm İskəndər müəllimin məhz bu İskəndər kanalında, həm özümün Ələddin Məmmədlıoğlu kanalında sizin kanala abunə olmağı unutmayın və bir də sizin arzu və təkliflərinizi gözləyirik ki, daha hansı bölmələrdən məsələlər istəyirsinizsə, biz həmin bölmələrdən olan məsələləri bu kitabdan sizin diqqətinizə çatdıraq. 070-240-1350 nömrəsi vasitəsilə bizimlə əlaqə saxlayıb, bizim MİQ və sertifikasiya hazırlıq seminarlarımıza da qoşula bilərsiniz. Eyni zamanda bu kitabı əldə etmək üçün həm 070-240-1350 nömrəsi ilə, həm 055-212-4237 nömrəsi ilə WhatsApp nömrələri vasitəsilə əlaqə saxlayıb kitabı da əldə edə bilərsiniz. Kitab sizi riyaziyyata aid çox əhəmiyyətli dünya ədəbiyyatından belə deyək, say-seçmə məsələlərlə tanış edəcəkdir. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.